Və aleykəssələm və rəhmətullahi və bərəkatuh. Siqaret çəkmək haramdır, yoxsa məkruhdur, deyə sual olunmuşdur. Bu sualın cavabına gəldikdə, Elhamdülillahi vahdə və salatu və selamu alə mən la nəbiyyə ba'də, əmmə ba'd. Dəyərli müsəlmanlar, həqiqətən də bizim borcumuz budur ki, Rabbimiz bizə bir şeyi əmr etdikdə, bu onun Rasulü sallallahu aleyhi və səlləm bizə bir əməl barəsində əmr edəndə və yaxud da qadağan edəndə, biz nəfsimizin həvəsini hökmən bir tərəfə qoymalıyıq. Əsla mənə sərf edir, mən öyrəşmişəm, mən nə edim, çətindir, sözü yoxdur. Bunların hamısı şeytanın aldatmasıdır. Bacarmıram, çətindir, bilmirəm. Eşitdinsə ki, Allah subhanahu taala bir şeyi əmr edir, o sənin xeyrinə olsa belə, o sənin həyatının bahasına sənə başa gəlsə belə, ona icra etməlisən. Necə ki, sənin sevə-sevə həyatını dinlədiyin rəsullar belə olublar. Onlar öz həyatlarını Allaha qurban veriblər, həyatlarını. Nəyə görə? Bütə görə. Eşidiblər ki, əmr gəlib ki, bütə ibadət haramdır. Onlar bütün həyatlarını korlayıblar buna görə. Onlar ölkələrini dəyişiblər, ailələri onları evindən qovub, qızlarını boşayıblar, mişarla doğrayıblar. Amma onlar Allahın haqq sözündən dönməyiblər. Bizə bir şeyin haram mı, halal mı olduğu barəsində cavab gəldikdə bizim boynumuzun borcudur ki, biz onu tam itaat ilə icra edək. Dəyərli insanlar, siqaret barəsində sual verilir. Siqaretin məkruh mu, haram mı olmasında. Biz hələ şəriətdən əlavə dünya məlumatına görə yer üzərində hələ elə bir ölkə, elə bir sağlamlıq mərkəzi yoxdur ki, orada siqaret nə qədər xeyirli şeydir deyə bu barədə bir məqalə yazılsın və yaxud da ki, məlumat verilsin. Bütün dünya siqaretin zərərli olduğu barəsində danışır. Allahın Rasulü sallallahu aleyhi və səlləm də buyurmuşdur ki, La darara və la dirara. Nə kiməsə zərər verə bilərsən, nə də özünə zərər verə bilərsən. Zərər vermək qadağandır, deyə əmr etmişdir. Zərər qadağandır. Allah subhanahu taala A'raf surəsi 157-ci ayədə isə buyurmuşdur. Rasulun simasını, möminləri canlandıraraq belə deyir. Və yuhillu ləhumut tayyibati və yuharrimu aleyhimul xəbais. O Rasul ki, insanlara pak şeyləri halal edir və pis şeyləri haram edir. Zərərli, ziyanlı, xəbais pis şeylər mənasına gəlir. Yəni, pis nə varsa xəbaisdən gedir. Çirkin, zərərli, qorxunc, hər şey bunlar xəbais bölümünə girir. O Rasul ki, onlara pak şeyləri halal, xəbis şeyləri haram edərdi. Bu siqaretin üzərində yazılıb, bu sizin sağlamlığınız üçün təhlükəlidir. Deməli, bu pis əməldir. Bunun haramlığı üçün aləmlərin Rabbinin Əl-A'raf surəsindəki 157-ci ayəni oxusuq bizi kifayət eləyəcək. Və yenə davam etmək istəsən, Allah subhanahu taala Qur'an-ı Kərimdə وَلَا تُلْقُوا بِأَيْدِيكُمْ إِلَى التَّهْلُكَةِ Özünüzü təhlükəli işlərə atmayın. Təhlükəli işlər görməyin. Və siqaretin üstündə də bu sizin sağlamlığınız üçün təhlükəlidir yazılmışdır. Xəbərdarlıq yazılmışdır. Bunun haram olması üçün hansı dəlil lazımdır ki? Bu qədər dəlil kifayət deyilmi? Bu haramdır, dəyərli insanlar. Ləcnətü Daimənin elm adamlarından fətva yayımlayıblar. Fətva
26 drop 351 sayılı fətvadır. Fətvanın müəllifləri Şeyx Abdülaziz İbn Baz, Şeyx Abdullah İbn Baz, və sonra şeyxlərdən Şeyx Fövzan, Bakır bin Abu Zeyd və bu şeyxlərin fətvası ilə siqaretin satışı, yayılması, çəkilməsi haramdır. Hökmü verilmişdir. Və göstərilən dəlillər də Allahın kitabından, Rasulunun sünnəsindəndir. Bəli, dəyərli insanlar, kim onu çəkirsə, haram iş görür. Haramın da ki, bir neçə növünə girir özü də. Bir harama girmir. Əvvələn israf haramına girir. Çünki o, Allahın ona yetirdiyi varı dövləti mənasız bir şeylərə xərcləyir. İkincisi budur ki, pulunu xərclədiyi ünvan İslamın düşmənləridir. Pulunu xərclədiyi ünvan İslamın düşmənləridir. Kafir ölkəsini bütün dünya varlanmasında səbəbkar olur bu siqaret vasitəsilə. Hələ ən böyük səbəblərdən biridir. Bir müsəlman, Allaha şərik qoşmayan bir qul necə kafirin cibinə pul salar ki, o pullarla müsəlmanların başına silahlar yağdırırlar. Və bir də ki, özünə zərər verirsən. Deməli, israf edirsən. Canıva zərər verirsən, kafirə yardım edirsən. Daha bunun haram olması için bize ne lazımdır ki? Vel-ilmu indallahi Teala ve ahir da'vana enelhamdülillahi rabbil alemin. Vesselamu aleykum ve rahmetullahi ve berekatuhu.